Türk silahlı kuvvetləri bundan sonra da haqlı davasında qardaş Azərbaycanın yanında olmağa davam edəcək. Kaymaz xəbər verir ki, bunu Türkiyə Müdafiə Naziri Hulusi Akar deyib. Türk əsgərinin nəfəsi terrorusun boynundadır. Türk silahlı qüvvələri başda Kipr olmaqla Azərbaycan türkləri və Liviyadakı qardaşlarımızın haqlı davalarında yanlarında olmağa davam edir. Son terrorçu zərərsizləşdirilənə qədər mübarizəmiz davam edəcək. PKK heç vaxt Kürt qardaşlarımızın, İsid isə müsəlmanların nümayəndəsi deyil. Suriya və İraq vətəndaşları qardaşlarımızdır. Bizim məsələmiz terrorçulardır. Anti-terror əməliyyatları böyük həzmlə davam edir. Terrorçular haradadırsa, hədəfimiz oradadır. Nazir bildirib